Əbəs mən tanıdığımdan, Əbəs millətçi, dövlətini sevən, Azərbaycanın bir qarış torpağını heç kəsə vermə, yani verəcəyini təsirini verməyən adamdır. Təsirini, insanların təsirini verə bilməyən bir insandır. Birinci dəfəmdir mən ondan o 44 günlük müharibədən sonra yeganə jurnalist idi. Birinci o dedi ki, İlham Əliyev Qızıl imza atdı Azərbaycanın torpaqlarını torpaqlarını geri, geri aldı. Çünki dəri tarixdə, çünki tarixçi idi, tarixi yaxşı bilirdi. Tarixdə hələ belə iş olmayıbdı. Ya yani ondan sonra biz bu Qızıl imza məsələsini o kiçik jurnalistlərdən eşitdik. Amma əvəz belə bir insandı dünyasında haqqını haqqa verməzdi. Yəni mən görürdüm xuralda nə qədər insanlar gəlir bura. Tərtər, -tər Gəncə, tərtər -tər məsələlərində qazilər hamısı bura gəlirdilər. Bilirsiz nə tərbə? Xural bir növü pəngərə idi. Yəni axçaların qabağı alan pəngərə idi. İnsanlar gəlib öz dərdini tökürdülər burada, eşidirdilər bunu. Həm də yerinə də yetirirdilər mأمurlar. O küçələrə çıxmırdılar. Yəni bu nə, xural ə, saytı, xuralın çıxışları hər bir insana, hər bir o mأمurlar qəbul eləməyən insanların qapısı idi, pəngərası idi. Tribunasıydı. Gəlib, gəlib tribunası pəncısı. idi, gəlib sözlərini desinlər. Onun üçün də bu günləri doğrudan da əvəzin burada olmaması çox ə, mənə təsir eləyir, çünki Mən o insanı çoxdan tanıyıram. Hələ student vaxtından tanıyıram ki, o Türkiyəyə gedəndə Türkiyədə onlarla görüşdüm. Onlarda o Türkiyədə qətər uşaqların hamısında o qədər güclü millətçilik var. O qədər güclü vətana məhəbbət var. Çünki Türkiyənin içində oxuyublar onlar. Onlar görüblər onların torpağa mə məhəbbətini, millətə məhəbbətini. Onun üçün də mənim üçün Əvəzin bu günləri həbsxanada olmağı çox pis təsir edir. Yəni Əvəz ara jurnalistlərdən deyil. Əvəz təhsil, təhsil almış jurnalistdir. Çox şeyi bilən jurnalistdir. Onun üçün də məsələn o mənim ə, o qazilər gələndə onlara irad tutdu dedi mən başa düşmürəm bu qədər sizə hörmət eliyibdi e, e, Heydər Əliyev fondu bu qədər sizin insanınızı göndəribdi nə qədər bunlara e, həm ayaqlarımı düzəld protezlər alıblar həm balensiyalarda qalıblar hamısını onun müqabilində 2 indi müharibədən gələn adamın psixiki o psixoloqdurdan da durumu çox səviydi. Özünü yandırıblar, evet. siz ondan ötəri gəlirsiz bura. Nə qədər bu, düzgündü. O qədər Heydər Əliyev Fondu sizə kömək edib. Ondan sonra söhbətimiz olduq. Qəyyətdir ki, bilirsən nə tədir? Mən bu Heydər Əliyev Fonduna yalnız bircə onu ə içimizin arasında olan söhbətdir ki, PR-ları yoxdur. Yaxşı PR edə bilmirlər. Mən onların elədiyini elə PR elayardım ki, bütün dünya bunu bilərdi. Yəni doğrudan da işi çox görürlər. Heydər Əliyev Fondu indiyə qədər elədi iş doğrudan bir adamın Allahım başının üstündə nə qədər bu, bu, bu fond həm əlillərə, həm müharibədən gələnlərə, həm məktəblər, həm baynitsalar tikibdir. Bunların piyarı hər addım olmalıdır. Bir Azərbaycan da yox. Bütün dünyada olmalıdır bunların piyarı. Əvəs bunu istəyirdi. Və indi vestlər mənə görüm mən o, o Heydər Əliyev fondunun PR-ını dünya dünya çatdıraram. Yəni e, belə e, bizim söhbətimiz də olubdu. Bir söhbətimiz də olubdu ki, mən mən danışanda e, əvəzinə dedim məni ən çox onu qəzetlərdə də vermişəm. Ən çox təsir elərdi bizim qadınlarımız, analarımız, bacılarımız öz yoldaşlarının, qardaşlarının, oğullarının tabutunun altına girməyinə dedim mən çox eee onun müqabilində də ə, mehriban xanımın azad olmuş torpaqlarına İlham Əliyev gündən də onun yanına düşüb getməyi idi. Dedi Əhsan, bu çox əvəz məndə dedi ki, Əhsan bax bunu mən deyəcəm, bilmirəm dedi demədi onu, amma dedi de Əhsan de düz deyirsən. De yəni doğrudan da bu da böyük bir ə, ruslar deyirlər mujstvoyə lazım idi ki, təzə azad olunmuş torpaqlar da siz bilirsiniz, bir tərəfdən İran idi, bir tərəfdən vurulmamış orada separatçı qüvvələri bütün arasını atıb kişinin yanında gedən bir hər şeyə qəbul edən çünki orada bütün təxirbat ola bilərdi. Ə, təbii ki, min almaş ərazilər var idi təxirbat. Hər yerdə təxirbat var idi, ki, hələ təzə təhlükəsizlik, nə tər qoruyurlar qorusundan təhlükəsizlik heç kəs 100% təhlükəsizliyi əminə bilməz, bilməzdi, düzdür? Yəni o zamanda şey nə oxuram, də ordan çox qəşəng bir şey nümunə yatırdın ki, qorxmamış, məsələn, öz yoldaşı ilə bir yerdə o ağad Arxa, olmuş. Hə, hə. deyib addım atıb qürurla şəklini çəkildi ki, bayrağı qaldırır yoldaş. Yəni bunların hamısı əvəzin məndən elədig söhbətlərdir. Bu insan dünyasında doğrudan da indi ola bilər bir dəfə amma mənim nə belə şey olduq, biz eşitdik onun çıxışını. Hikmat Hacı haqqında. Sərhs günü monitoriya qrupu hamımız gəldik yanınız, yadınız yadınızdadırsa. Dediq və başa düşmədim. Bu insan doğulandan da bu həmin 44 gündə bu deməli prezident aparatı üçün bunlar bunlar hamısı tapıntıdılar. Doğrudan deyirəm sizə. Həm hikmət, həm vilayət müəllim, həm ədalət müəllim həmin onların kövbələri. O bir şey var da, məhvəllə xan uman yerdən güclə. Hə, uman yerdən güclə. Hə, uman yerdə dedi. O da mənə dedi ki, bax yerimdir, canımdır, ciyarımdır. Bir yerdə böyümüşü. Hamımız bir ə, o olmuşam ondan. Məni yekarmayıblar. Yəni belə bir incikli idi. Onu da düzəltdikdə, yəni hamımız bir yerdə dedik ki, şəhsi hikmətdən oğuldu. Yəni dördən də indi bu saatda görürük onun işini, ədalət müəlliminin işini. Yəni bu, bunların hamısı kapamda prezident aparatına bunların hamısı illi adamları görəndə hər zaman sevirmiş, doğrudan sevinirik. Yapan, doğrudan sevinirik, doğrudan sevinirik hamımız. Onun üçün də şeydir, onda da şey dedi ki, o man yerdən küsürəm çünki bax məni yapmadılar. Mən nə eləmişəm indiyə qədər? Mən yarın belə şeyinə. Onun üçün də mən bu öhlineri təcrifləniram ki, bax buna ə, nə qədə üstünə nə qədə getdilər, nə qədə söz dedilər xanqı dəliyidir. Hamısı xanqı dəliyidir. Amma dövlətini saxmayan insanları, millətini sevən insanları kərə hakimiyyət yanına çəksin. Bəli. Hakimiyyət birisincisi bu insanlar dünyasında nə sizi, nə dövləti satan insanlar deyillər. Bu günləri İranda 50 milyon azərbaycanlının Məsələn, onun qorxuruğunu deməyə, çünki Azərbaycanı deyəndə obrislər gəlirlər, onların başına imamsız müsbət gətirirlər. Qorxumuzdan heç bir ona zəhət də görmürük. Zəng geləmirik ki, onlara bir pislik olmasın. Çay, əbəs çox mən indi o bəy tərif edə bilərməm amma deyirəm ki, Əbəs millətini, dövlətini hətta hakimiyyətin böyük gündə tənqid eləyə bilir amma bu hakimiyyətin arxasında duran bir insandır. Bölünləri tənqid eləyir. Amma arxasında duran bir insandır. Amma insandı. bu tənqidi nə üçün elirdi ki, nəvə baxanda, belə baxanda əvəzin özünə qalsan nə var ki? Amma tənqidi eləyirdi ona görə ki, bizim redaksiyan qarşısında bayaqlar söhbətimdə də dedim, 20 nəfər, 30 nəfər gəlib toplaşan adamlar olubdu. Bir-bir onların şikayətlərini oxuyurdu, bir-bir onlara imkan yaradırdı, tribuna verirdi. Onlar gəlib öz çıxışlarını eləyirdilər. Çox vaxta həmin o şikayətlərin, o necə deyirlər, məmurlara çatırdı və axırınqında bir məsələ olur ya böyük məsələ fərqi yoxdur amma məmurun səlahiyyətinə daxil olan məsələ olurdu həll, həll olunurdu və vətəndaş razılıqla çıxıb gedirdi amma bu günləri əvəzə yanını təxminən 20 22 gündür ə, həbsdədir 23 gündür bu gün həbsdədir necə ola bilər ki bu yenə qapı bağlıdır məsələn mən dəfələrlə zəng vururlar xahiş eləyirlər ki bəlkə gələk şikayətimizi bildirək bəlkə belə eləyək Hələlik biz ona nə şəraitimiz də imkanımız yol vermir. Çünki Əvəz bəyin enerjisi o qədər çox idi ki, bütün işləri çatdıra bilirdi. Və mən inanıram ki, həmin o insanlar bu gün şikayətlərini bildirməyə yer axtarırlar. Və sabahları kimsə aksiya təyin eləyəndə üzlərini ora tutacaqlar. Bunların tribunası var idi, mətbuat idi. Gəlirdilər, problemləri həll olunurdu. Amma sabahları həmin aksiyalardan səslənəcəklər, deyəcəklər ki, "Hə, biz də gəlirik." İstifadə edəcəyik gəlir, səssiz istifadə, istifadə edəcəklər. Ona görə də mənim özümə də maraqlıdır ki, Əvəz Zeynallının həbsə hansı qüvələrin var ağlında idi? Məsələn, onun üçün deyirəm Bən... ki, Əvəz Zeynallının bu, bu bu qural hər物 üçün bir pəncərə idi. Kim öz o, o biz siz nə təri içində ola, olanlarını tövsün desin. Həl olurdular. Bəziləri həll olurdu. Bəzilərini deyindir gözlüyün həll olunacaqdı. Yəni bu doğurdan da belə bir yer lazımdı ki, bu sözü deyə bilsinlər.